Cinan xanım, Ermənistan ümumiyyətlə unikal bir dövlətdir, yeganə dövlətdir ki, bir neçə ölkənin hərbi birləşmələri bugün Ermənistanda var. Bu, birinci növbədə Rusiyanın hərbi bazası Ermənistanda mövcuddur. Və bundan əlavə, Avropa İttifaqının bir quraşdırma missiyası var. O missiya Ermənistanda fəaliyyət göstərir. Bunun adı mülkü missiya qoysalar da, hükmə sirr deyil ki, burada çalışan insanlar hamısı keçmiş demək, hərbiçilər, xüsusi kəşfiyyat xidmətində xidmət etmiş insanlardır. Və nəzərə alsaq ki, Kanada, Norveqiya da bura qoşulub. Bu, Avropa İttifaqı missiyasından çıxaraq, hətta NATO missiyasına qədər belə mövcud format alıb. Və son vaxtlar Amerika Birləşmiş Ştatlarının Ermənistana iki təyyarə ilə həm hərbiçilərin, həm silahın gəlməsi. Amerika Birləşmiş Ştatlarının Ermənistanda ilk dəfə hərbiçiləri, biz bilirik ki, keçən il hərbi təlimlər başlayandan başladı mövcud olmağa və bu təlimlər artıq mütəmadi xarakter almağa başladı. Ermənistan KTMT təlimlərindən uzaqlaşaraq, KTMT-dən heç bir tədbirində iştirak etmir, imtina edərək Amerika Birləşmişləri mütəmadi tədbirləri Ermənistanda keçirilir və bu ildə bu tədbirlər keçirilir. Baxmayaraq, buna müxtəlif don geyindirlər, müxtəlif ad qoyurlar. Amma bu hərbi təlimlər keçirilir və sonda iki təyyarənin və silahların və hərbiçilərin Ermənistana gəlməyi, özdə Rusiya hərbiçilərinin, sərhədçilərinin 1 avqustda Zvartsovdan çıxandan sonra məhz ikisi günü bura yenmələri. Təbii ki, əgər bu bir Ermənistan üçün, bölgə üçün belə bir qorxulu xarakter daşımırsa, Rusiya hərbiçiləri ora gələndə də ora gələ bilərdilər. İyulun 30-da da gələ bilərlər. 31-də. Yəni, necə oldu ki, Rus hərbiçiləri çıxdı əvəzində? Demək, burada hardasa istəyir Rusiyanın bilməməsi üçün və eyni zamanda bizim və başqa region dövlətlərinin bilməməsi üçün təbii ki, onlar çıxandan sonra gəldilər. Onlar orada nəzarət edən vaxtı gəlsəydilər, təbii ki, ora hansı hərbiçi gəlir, hansı məqsədlər. Siyahı əllərində olacaq sözsüz. Yəni. Təbii ki, onların nəzarətindən keçəliydi. Hətta iştirak eylən nə qədər Amerika hərbiçiləri, onların hərbi rütbələri, hansı xidmətdə olduqları, hamısı siyahı əllərində olacaqdı. Və təbii ki, bu Ermənistana sərf eləmirdi. Və buna görə də ilk növbədə təbii ki, amerikanlar istəməzdilər ki, onların ora gələn hərbiçilərinin bütün kəşfiyyat məlumatları Rusiyanın sərhədçilərinin nəzarətindən keçsin. Ona görə məhz bu da təsadüfü deyil ki, biri çıxıb, ikisi onlar gəliblər. Bu da heç də Amerika Birləşmiş Ştatlarının və Ermənistanın xoş niyyətindən xəbər vermir. Əgər sən Ermənistan üçün adın qoyularsa, güya hansısa bir mülkü təlim üçün, güya hansısa bir mitingdə necə iştirak etmək üçün, mülkü şəraitdə necə iştirak etmək üçün belədirsə, burada gizlətməli bir şey yox idi, açıq sürətdə eləyə bilərik. Demək, daha gizli məqamlar var və nəzərə alsaq ki, onların çoxu artıq Zəngəzur istiqamətində yerləşdirilir, mənim bildiyim qədər və Zəngəzurun hansı əsas bölümü olmağını da nəzərə alsaq, bugün Zəngəzur dəhlizinin beynəlxalq güclərin qarşı durma nöqtəsinə çevrilməsini də nəzərə alsaq, təbii ki, Amerika Birləşmiş Ştatının hərbiçilərinin heç dura xoş niyyətlə gəlmədiyi məlumdur. Biz bilirik ki, Amerika Birləşmiş Ştatları bugün Ermənistan vasitəsilə Cənubi Qafqazda bunu Fransa ilk növbədə başladı və bugün ABŞ davam elətdirir. Cənubi Qafqazda Ermənistanın vasitəsilə regionda maraqların tam təmin etmək istəyir. Bunu mən dəfələr sinifidə demişəm, Azərbaycan vasitəsilə heç cür həyata keçirə bilməz, Azərbaycan tam müstəqil siyasət, xarici siyasət həyata keçirir. Azərbaycan heç vaxt razı olmaz ki, Azərbaycan dövlətinin ərazisi kimlər üçünsə hərbi poligona çevrilsin. Gürcüstan nəzərdə tutulmuşdur, Gürcüstanda gedən son hadisələr, son proseslər, hətta ABŞ-ın orada təlimlərinin dayandırması, bu deyir ki, Gürcüstan da buna razı deyil. Razı olan kim oldu? Təbii ki, Ermənistan həmişəki kimi böyük dövlətlərə yəni maşallıq eləməyə hazır olan bir dövlət. Və bəzən düşünürlər ki, bizə nə dəxil var, amma mən həmişə düşünmürəm bizə nə dəxil var. Ermənistanda baş verən hər hansı bir maraq, istəyir bu Amerika Birləşmiş Ştatları olsun, istəyir Rusiya olsun, istəyir Fransa olsun, istəyir İran olsun, orada hər hansı bir böyük dövlətlərin toqquşması Azərbaycan üçün çox böyük təhlükədir.